Hər vaxtınız xeyir, bugün sizinlə qarnınızı tox tutacaq bir salat hazırlayırıq. Kələmləri cürəbəcür dəyişə bilərsiniz, tərəvəzlərdən də, büdcənizə uyğun olan tərəvəzlərdən istifadə edə bilərsiniz. Kartofu əvvəlcədən qabığını soyub, lay-lay doğrayın və qızğın atəşdə, qızğın yağda qızardın. Daha sonra salfetkanın üstünə düzürük ki, yağı çıxsın. Və qabımıza lay-lay kartof, kələm, biber, göyərti, xiyar, yəni bütün doğradığınız tərəvəzdən lay-lay düzürsüz. Lakin çalışın ki, pomidorlar kartofa yaxın olmasın ki, onu yaş etməsin. Kələmi isə əvvəlcədən əlinizdə əzişdirin. Ara sıra duz da tökmək yadınızdan çıxmasın, amma lap azacıq. Lay-lay hamısını düzəndən sonra nəticədə belə bir görüntü əldə edirsiniz və indi salatımız üçün sos hazırlayaq. Qırmızı, qara, qırmızı acı istiyod, yadınızdan çıxmasın və qara istiyod. Limon sıxırsız üzərinə, istərsiz 4-də 1-in, istərsiz yarısın, baxır nə qədər tərəvəz doğramısınız və qəşəcə qarışdırın ki, duzu, istiyodu, zadı hamısı da qarışsın. Üzərinə də bir azacıq yağ sərpişdirin. Gördüyünüz kimi bu cürə gözəl bir salatımız əmələ gəlir. İndidən hazırlayanlara nuş olsun. Videonu paylaşmağı, like etməyi unutmayın. Sağ olun, sağ olun, qalın. Görüşənə qədər.